Əziz tamaşaçılarımız, bizim proqramımız davam edir. Xoş gördük sizi bir daha salamlayırıq və bugün 16 oktyabr tarixidir. Biz çox maraqlı, əslində günlərdir bununla bağlı həm sosial şəbəkələrdə müzakirələr gedirdi, həm ümumilikdə təqdim olunduğu andan etibarən bir çox suallar meydana gəlmişdi. İndi çalışacaq bugünkü söhbətimizdə bu suallara aydınlıq gətirək. Siz bizim verilişimizin və birbaşa iştirakçısı ola bilərsiniz. Sosial platformalarınızı təqdim edək, çünki bizə yaza bilərsiniz, müraciət edə bilərsiniz elektron ünvandan. Həm görürsünüz, bəli. Mövzu nədir? Mövzu qəbul və buraxılış imtahanlarıdır. Hansı ki, bunlar artıq fərqli qaydada keçiriləcək. Yeni model hazırlanır və bu model nədən ibarətdir? Bununla bağlı siz bizə birbaşa olaraq yaza bilərsiniz. Ünvanlarımızı təqdim edirik, zaman-zaman mütləq söhbət əsnasında təqdim edəcəyik. Odur ki, sizin sualınız varsa ünvanlayın birbaşa, biz də qonağımızı ünvanlayaq. Bəli, qonağımızı isə təqdim edək. Dövlət İmtihan Mərkəzinin sektor müdürü Xanlar Xanlarzadə bizimlədir. Sabahınız xeyir olsun, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Bizə kömək edərsiniz bu suallara cavablandırmaqda. Yəni, əslində başlayaq bu birinci buraxılış imtihanlarından. Çünki burada dəyişiklik var və qəbul imtihanının özündə də dəyişiklik var. Bu dəyişiklik nədən ibarətdir? Deməli, təqribən bir il bundan əvvəl idi, oktyabr ayında. Biz bu dəyişikliklərin anonsunu vermişdik. Bu model, yeni model həm buraxılış imtahanlarının, həm qəbul imtahanlarının ictimaiyyətə təqdim olunmuşdur. Sadəcə indi bu modelin müəyyən detalları açıqlanıbdır, aydınlıq gətirilibdir. Ona görə də biz bir daha bunun haqqında bütün ictimaiyyətə, təhsil ictimaiyyətinə, abituriyentlərə, valideynlərə məlumat veririk. Çünki böyük maraqa səbəb olmuş ki, əlbəttə necə olacaq? Bəli, bir kütləni əhatə edir. Ona görə mən ilk növbədə qeyd eləmək istəyirəm, nəyə görə dəyişibdir. Bax, qısaca buna bir aydınlıq gətirim ki, 2008-2009-cu tədris ilindən etibarən bizim orta ümumi təhsil müəssisələrimizdə kurikulum əsasında ümumi tədris proqramı dəyişibdir və onlar yeni tədris proqramına əsasən təhsil almış şagirdlərdir. Bunlar bu illəri artıq ilk məzunlardır, yəni 11-ci sinfi bitirirlər və onlar yeni qaydalarla imtahan verirlər. 2 il bundan öncə həmin şagirdlər 9-cu sinifdə idilər və elə onlar da yeni qaydalarla imtahan vermişlər. Yeni proqram tərtib olunmuşdur, o proqramı əsasən abituriyentlərin, şagirdlərin bilikləri, bacarıqları yeni qaydalar əsasında qiymətləndirilmişdir. Gəlin 9-cu sinifdən başlayaq. 9-cu sinifdə yenə də imtihan 2 mərhələdədir. Əvvəl belə idi, indi də belədir. Ana dili, riyaziyyat, xarici dil fənlərindən ancaq. Bu birinci mərhələdir? Bəli, birinci. Həm birinci mərhələdə eyni fənlərdə imtihan verirlər, 9-cu sinifdə, həm də 2-ci mərhələdə. Yeganə əsas dəyişikliyi ondan ibarətdir ki, xarici dil fənli də burada əlavə olunubdur. Yəni, 9-cular artıq 3 fən üzrə buraxılış imtihanları verəcəklər. Ana dili, riyaziyyat, xarici dil fənlərindən. Birinci mərhələdə daha çox onların riyazi bacarıqlarını, oxuyub anlama bacarıqlarını yoxlamaq üçün, eyni zamanda dinləyib anlama bacarıqlarını yoxlamaq üçün açıq tipli test tapşırıqlarından istifadə olunacaqdır. Yəni, açıq tipli dedikdə o nəzərdə tutulur ki, burada artıq şagird özü bu tapşırığa yazılı şəkildə cavab verir. Söhbət dinləyib dedikdə hər hansı bir nəyi nəzərdə tutulur? Bəli. Deməli, ən elə mühüm yeniliklərdən biri də budur ki, həm 9-cu sinifin buraxılış imtihanlarında, eyni zamanda 11-ci sinifin buraxılış imtihanlarında xarici dil fənni üzrə dinləyib anlama qabiliyyətlərinin yoxlanılmasına da artıq başlanılıbdır. O nəzərdə tutulur ki, auditoriyada, yəni imtihan keçirilən auditoriyada bir cihaz quraşdırılacaqdır və orada bir mətin səsləndiriləcəkdir. Artıq abituriyentlər söhbət xarici dildən gedir. Mətni dinlədikdən sonra müəyyən suallara cavab verəcəklər. Yəni, orada nə səsləndirilibsə həmin mətində, ona uyğun o tapşırıqları cavablandırılacaqlar. Bu səslənən mətin sadə bir mətindir. Bəzən abituriyentləri narahat eləyir ki, bu necə olacaq, çətin mi olacaq, asan mı olacaq? Əslində, bu tədris proqramında mövcud olan mətinlərdir, yoxsa? Bəli, bəli, bir mənalı şəkildə orta məktəb dərsliklərinə əsaslanır. Orada mətində səslənən bütün fikirlərlə, eyni zamanda səslənən o mətindəki sözlərin hamısı ilə onlar tanış olmuş olacaqlar ki, çətinlik olmasın. Sadəcə olaraq qulaq açdıqdan sonra onlar yazılı şəkildə buna cavab verəcəklər. 9-cu sinifdə mən deyərəm ki, 15 tapşırıqdırsa xarici dildən, bunun 6-sı sırf dinləmə mətninə aiddir ki, bu da dialogdur. Xanımlar, bax, siz danışırsınız, bizim əməkdaşlarımız söyləyirlər ki, tamaşaçımız soruşur ki, bir nümunə olaraq bizə təqdim ediləcəkmi belə bir tutaq ki, suallar hansılardır bu dinləmə ilə bağlı? Daha çox tutaq ki, onları narahat edən və
yazdıqları belə deyək ki, məsələlərdən biri də sırf şagirdlərin dinləmə mədəniyyətini, daha doğrusu dinləmə suallarının olmaması ilə bağlıdır. Yəni, bu sualları haradan əldə etsinlər, bir nümunə olaraq vaxt varmı? Çünki beynəlxalq misallar çəkirlər, IELTS-dir, TOEFL imtihanlardır, hansı ki, onlarda bu cür... İstifadə olunur, yəni beynəlxalq praktikada, ümumiyyətlə, o dil bacarıqlarının yoxlanılması üçün elə bir üsullardan biri də odur ki, mütləq onların elə dinləyib anlama bacarıqları da yoxlanılmalıdır. Dövlət İmtihan Mərkəzi tərəfindən bu yaxın günlərdə abituriyent jurnalının xüsusi buraxılışları çap olunacaqdır. Həmin o xüsusi buraxılışlarda həm qəbul imtihanının proqramı dərc olunacaqdır, nümunə test tapşırıqları, nümunə test modelləri olacaqdır. Eyni zamanda dinləmə mətnləri həmin o jurnallarda yerləşdiriləcəkdir. Və burada oxuyacaq abituriyent jurnalda verilmiş tapşırıqları bizim saytımızda isə dim.gov.az saytında audio fayllar yerləşdiriləcəkdir. Yəni, audio faylı oradan qulaq asacaqdır. Qulaq asdıqdan sonra o jurnalda verilən tapşırıqları həll eləyəcəkdir. Bax, bu üsulla onlar tanış ola bilərlər. Bir də ki, biz monitoring imtihanları keçirmişdik və bu monitoring imtihanlarında əslində şagirdlərin ötən illəri biz bu keçirmişdik. Daha doğrusu, bu ilin əvvəlində, 2018-ci ilin əvvəlində və orada da onlara bu modelin elə bil ki, test tapşırıqları sınaqdan keçirilmişdi. O monitoring imtihanlarında bunlara cavab vermişdilər. Yəni, bilirlər ki, artıq hansı formadadır, necə olacaq və bu sualların müəyyən bir qismini əhatə eləyir. Ona görə də çox da belə mən abituriyentlərin, valideynlərin narahatlığına o qədər də bir əsas yoxdur ki, müəyyən bir qismdir, amma müasir dövrün tələbidir ki, mütləq bu bacarıqlar yoxlanılmalıdır. Əslində, bu tapşırıqlar bizim dərsliklərdə var idi. Çünki mən də xatırlam ki, biz keçmişik sadəcə olaraq imtihanlara əlavə olunmamışdı. Bu üsul yeni əlavə olunur, yəni testdən əlavə. Biz 9-cu sinifin buraxılış imtihanının yeni qaydaları ilə tanış olduq. İndi 11-ci sinifin buraxılış imtihanlarında hansı dəyişikliklər olacaq, bu barədə məlumat verərdik. Mən bir hissəni də qeyd edəyim ki, biz danışdıq 1-ci mərhələsindən 9-cu. 2-ci mərhələdə isə yenə də ana dil riyaziyyat xaricdən qapalı tipli tapşırıqlardan istifadə olunacaqdır. 11-ci sinifdə burada da yenə ana dil, riyaziyyat və xarici dil fənlərindən abituriyentlər imtihan verirlər. Bu əvvəl də belə idi, indi də belə idi. Dəyişiklik ondan ibarətdir ki, artıq müsabiqənin, ali təhsil məsələlərinə qəbul olmaq üçün müsabiqənin bir komponentinə çevrilibdir buraxılış imtihanları. Yəni, buraxılış imtihanını siz verirsiniz, bunun nəticəsi üçün siz istifadə edə bilərsiniz. Orta ixtisas təhsil məsələlərinə qəbulda, yəni kollecilərə qəbulda, 5-ci ixtisas qrupunun ixtisaslarının seçimində və artıq əlavə olunubdur ki, ali təhsil məsələlərində də qəbul olmaq üçün biz deyirdik 700 ballıq şiqala. Bax, bunun 300 ballını onlar toplayacaqlar buraxılış imtihanından. Hər fən üzrə onlara 100 ball toplamaq imkanı verilir. Yəni, ana dili, riyaziyyat və xaricinin hərəsindən 100 ball toplayacaqlar. Elə bil ki, 300 ballı buradan topladılar, daha sonra isə onlar qəbul imtihanı verirlər. Qəbul imtihanında əvvəlki illərdən fərqli olaraq, əvvəlki qaydadan fərqli olaraq 5 fən deyil, artıq 3 fən olacaq. Fənlərin sayı azalır avtomatik olaraq, çünki riyaziyyat, ana dili artıq buraxılışdan o sayılır. Bəli, yəni buraxılışda var deyil, 3 fənni verirlər buraxılışdan, hər ixtisas qrupu üzrə 3 fənni verirlər qəbul imtihanı. Burada da, tutaq ki, riyaziyyat həmi buraxılışda var, həmi qəbulda da var, ona görə bunlar təkrarlanır və ümumilikdə 5 fən ilir. Amma abituriyentlərin imtihan yükü azaldılıbdır. Əvvələr onsuz da bunları verirdilər buraxılış imtihanını, sonra isə gedib 5 yenidən qəbul imtihanı verirlər və 5 fən üzrə. Amma indi 3 fən üzrə buraxılışı verəcəklər, 3 fən üzrə qəbul imtihanı verəcəklər. Və bunlardan topladıqları ballar cəmlənəcək. Onun əsasında onlar ali təhsil məsələlərinə qəbul olmaq üçün müsabiqədə iştirak edəcəklər. Əvvəlkilərin məzunları necə imtihan verəcək? Bu da sual doğrulan, daha çox gələn suallardandır. Necə verəcəklər bunlar? Əvvəlkilərin məzunları üçün biz buraxılış imtihanı qaydasında bir imtihan keçirəcəyik. Yəni, qəbul imtihanı keçirəcəyik. Onlar bu imtihanı verəcəklər. Daha sonra isə bildiyimiz bu qəbul imtihanında iştirak eləməklə o balları toplanacaq və bunun əsasında müsabiqədə iştirak edəcəklər. Bir çox mühüm yenilik var, bunu biz çox da səsləndirməmişik, bu modeldə var. Ondan ibarətdir ki, artıq imtihanın ki, birinci mərhələsi var, bu buraxılış imtihanı dediyimiz mərhələdə, bunun nəticəsi 2 il qüvvədə olacaq. Yəni, siz bu il imtihanı verirsiniz, buraxılış imtihanı. Qəbul olmadıqda növbəti il həmin nəticələr alır. Qəbul olmadıqda və yaxud tutaq ki, ola bilsin ki, indi iştirak edə bilmədi imtihanda. Müəyyən bir səbəbdən tutaq ki, ikinci mərhələsində tutaq ki, iştirak edə bilmədi. Birinci mərhələnin balı ilə
deyək ki, cari il, yəni bu il və növbəti ildə o müsabiqədə iştirak edə bilər. Yəni növbəti il artıq o qəbul imtahanı birinci mərhələsində verməyəcək. İstəsə verib artıra bilər balını. Amma istəməsə bundan istifadə edib, birinci mərhələnin balından istifadə edib, ikinci mərhələdə iştirak edir və onların topladıqları ballar cəmlənir. Bəs onlar tutaq ki, birinci belə də keçən tutaq ki, bu 300 baldan yığmışdı 200 bal. İndi bu illəri təzələmək istəyir o balını. Müraciət edir imtahana, girir imtahana 200 yox, tam əksinə 150 bal yığdı. İndi bu nə olacaq? Belə də ola bilər. Bu zaman o seçir özü. Hansının seçim sərbəst olur. Bəli, seçim sərbəst olur ki, hansının balı ilə istəyirsə, o balı seçsin. Müraciət etsin. Biz çox üzrən bir məsələni də aydınlaşdıraq. Çünki bugün biz deyirik ki, qəbul qaydalarına və bu qaydalar çıxdıqdan sonra müxtəlif fikirlər səsləndi. Bunlar razı olan insanlar da var idi, razı olmayanlar vardı, aralarında müəllimlər də vardı, valideynlər, şagirdlər. İndi müzakirələrin içərisində olursan və görürsən ki, müxtəlif səbəblər irəli sürülür. Bu səbəblərdən biri də buna hazırlığın vaxtının sanki azlığınla bağlı şikayət edirlər. Bu nə qədər əslində keçən ildən bu xəbərdarlıq olunub, bildirdik ki, belə bir dəyişiklik olacaq, gözlənilir. Və sınaq imtahanlarından bağlı da söyləyək ki, bax, bütün bu işlər prosesi artıq birbaşa olaraq özləri keçirsin. İstər abituriyentlərin, istərsiz də 9-cu sinif şagirdlərinin. Ümumiyyətlə, Dövlət İmtahan Mərkəzi bu prosesi başlayıbdı 2012-ci ildən. Çünki bu qəbul olmuşdu yeni model, kurikulum və aydındır ki, kurikulumda artıq şagirdlərin, abituriyentlərin digər bacarıqları da yoxlanmalıdır. Burada əsas məqsəd ondan ibarət idi ki, artıq əzbərçilikdən uzaqlaşsınlar şagirdlər və onların dinləyib anlama, biz dedik, oxuyub anlama, yazı bacarıqları. Bax, bu sistemin mahiyyəti buydu ki, bəli, təfəkkürləri inkişaf elətdirilmiş olsun. Və buna görə də artıq biz nəzərdə tutmuşduq ki, hələ 5 il bundan əvvəlcədən yeni bir model hazırlanmalıdır ki, biz bu uşaqların yeni qaydalarla biliklərini qiymətləndirə bilək. O bacarıqlarını qapalı tipli tapşırıqlar müəyyən qədər deyək ki, üzə çıxartmaya bilər. Amma açıq tipli tapşırıqlar, biz hansı ki, qeyd eləmişik ki, bu imtihanlarda istifadə olunacaq, bu tapşırıqlardan istifadə olmaqla biz nail ola biləcəyik. Ona görə də monitoring imtihanları keçirilmişdir. Bütün 60 minə yaxın bu monitoring imtihanlarında iştirak edibdir şagirdlər və burada artıq bu modellə tanış olmuşdular. Bundan əlavə 9-cu sinifin buraxılış imtihanı, biz dedik axı, 2 il bundan əvvəl yeni qaydalar əsasında keçirilibdir. Bax, həmin abituriyentlər, şagirdlər 9-cu sinifdə bu modellə demək olar ki, imtihanı veriblər. Yəni, onlar tanışdılar. Sizə elə gələ bilər ki, bu yenidir, bunu bilmirlər, valideynlər. Amma yeri gəlmişkən. İmtihan, belə deyək, mövcud imtihan tam olaraq təkmil bir formaya gəlib çıxıb. Bunu bu cür də adlandıra bilərik. Bəli, bəli. İndi bu cür təqdim olunur. Amma burada bir məsələ var. Biz elan edirik, biz qeyd etdikcə ki, bu tutaq ki, yeni model, sanki onlarda biraz belə fikir ayrılır ki, yeni isə. Amma bununla bağlı. Nə isə dəyişik burada təməlli, amma bəzi dəyişikliklər var, hansı ki, audio materiallardan istifadə, bu kifayət qədər tanış olmayan bir Azərbaycan məktəblisi üçün haradasa tanış olmayan bir belə deyək də, yenilikdir. Bunu tam da belə demək olmaz, çünki onların dərsliklərində var. Bu dərsliklərində qeyd olunubdur. Bu tapışırıqlar var ki, hər bir sinifdə, hər bir otaqda bu müəyyən qurğular olmalıdır və bunların əsasında onlar buna alışmalıdırlar. Yəni, yeni növ dərsliklərdə, yeni hansı ki biz deyirik istifadə olunur, bunlar hamısı nəzərdə tutulubdur. Bəs keçən ildən bir neçə il tutaq ki, 10 il bundan qabaq təhsilini bitirmiş tutaq ki, insanlar artıq indi imtihan verəcəksə, onlar bu hazırlıq prosesini necə keçsinlər? Bax, bilirsiniz necədir? Bu sualı bizə tez-tez verirlər. Ümumiyyətlə, bu bir müsabiqədir. Yəni, bu müsabiqədə hamı bərabər şərtlər altında iştirak eləməlidir. Çünki müsabiqədə biz insanları bir-birindən fərqləndiririk. Nəyə görə fərqləndirməliyik? Onların biliklərini görə fərqləndirməliyik. 10 il bundan qabaq qutarmış ola bilər insanlar və yaxud 20 il bundan qabaq qutarmış ola bilər. Onda deyək ki, kimsə gəlib deyə bilməz ki, biz Sovet dövründə təhsil almışıq. Gəlin, mənim biliyimi siz Sovet dövründə olan meyyarları əsasən, dərsliklərə əsasən qiymətlərin. Bu, özü bir qədər mən... Çünki yeni standartlar var, onlara cavab vermək lazımdır. Və qəbul imtihanlarında da əsas kütlə, əsas say cari ilin məzunlarıdır. Yəni, hal-hazırda 11-ci sinifi qutaran şagirdlərdir. Ona görə də biz fokuslanmalıyıq yeni bu il məzun olan abituriyentlərin üzərində ki, əsas bizim kütləmiz onlardır. Və dediyim kimi bir müsabiqə olduğu üçün kiməsə fərqli şərtlə
biz imtahan apara bilmərik. Eyni qaydalar, eyni qaydalar hamı imtahan verməlidir və hamı oxumalıdır, hamı bu müsabiqəyə hazır olmalıdır. Yeri gəlmişkən, xala mənim, yeni qəbul imtahanlarına bağlı dedik ki, sınaq imtahanlardır, keçiriləcək və orada ən azından özlərini sınaya bilərlər və bu yeni modellə tanış ola bilərlər. Deyim, bu sınaq imtahanları qeydiyyat nə vaxt başlayır, hansı tarixlərdə keçiriləcək, onu da tamaşaçılarımızın diqqətinə çatdıraq. Mütləq şəkildə bu sınaq imtahanları həmişə keçirilibdir Dövlət İmtahan Mərkəzi tərəfindən əvvəlki qaydalarla əlaqədardır. Amma yeni modellə bağlı, yeni modellə bağlı sınaq imtahanı oktyabr ayının 28-də keçiriləcəkdir və yaxın dəqiqələr ərzində, yarım saatdan sonra artıq Dövlət İmtahan Mərkəzində yerləşdiriləcəkdir. Sınaq imtahanına necə qeydiyyatdan keçmək olar? Qeydiyyat prosesi başlanılacaqdır. Ayın 22-sinə qədər davam eləyəcəkdir. Ayın 28-də isə imtahandır. Bakıda olacaq, Sumqayıtda olacaq, eyni zamanda Dövlət İmtahan Mərkəzinin regional bölmələri yerləşdiyi mərkəzlərdə, şəhərlərdə. Bunlar Naxçıvandır, Gəncədir, Lənkərandır, sonra Xaçmazdır, Şirvandır, Göyçaydır. Bax, bu şəhərlərdə bu imtahanlar keçiriləcəkdir. Ona görə də bölgədə yaşayan abituriyentlər də bu sınaq imtahanına yazılıb. Qəbuldan gedir. Bəli, orada yenə də ixtisas qrupları, birinci, ikinci, üçüncü, dördüncü ixtisas qruplarından seçəcəklər. Hansı ki, onları maraqlandırır açıq tipli tapşırıqlar, bir daha o açıq tipli tapşırıqlarla bu sınaq imtahanında iştirak eləməklə tanış ola bilərlər. Biz sizlərin təşəkkürümüzü bildiririk. Əslində, bu çox geniş bir mövzu idi. Biz çalışdıq ki, bu müddət ərzində əhatə edək haradasa. Əslində, çox öyrəşdiyimiz və bildiyimiz bu qaydalarda dediyimiz kimi təkmil bir formaya çatırdı əziz tamaşaçılarımız. Bəzi suallarımız vardı ki, hansı ki bu birbaşa olaraq audio materialla bağlı idi. Bu əsas rezonans doğuran belə deyək də hissəsi idi bu imtahanların. Bu da söylənildi. Bəzi dərsliklərdə belə bir belə deyək biz də materiallar təqdim edəcəyik. Və növbəti materiallar da təqdim olunacaq. Elə sınaqda da birbaşa olaraq gedib bu tanış ola bilərik. Ayın 28-ci olur. Bu ayın 28-də bu qəbul imtahanı modelində keçiriləcək. Ona görə qəbul imtahanında xarici dil fənni yox. Bu buraxış da verilir. Buraxış da veriləcək. Bax, belə əziz tamaşaçılarımız buna düzəliş etdik. Bir daha minnətdarıq Səxan xanım. Təşəkkür edirik. Proqramımız davam edir və biz sözü Alma xanım Əhmədliyə vermək istərdik. Gözəl bir ifa gəlsin sizdən.